Həyatın davam etməsi üçün hərəkətin olmağı şərtdir. Hərəkətin özü enerji yaradır və insanların var olumunun əsası da enerjidir. Təəssüf ki, insan fəaliyyəti zərərli enerji mənbələri üzərində qurulub. Bu ziyanlı təsir nəticəsində atmosfer və su hövzələri çirklənir. İnsanların sağlamlığında tənəffüs, nevroloji problemlər, ürək xəstəlikləri kimi ciddi xəstəliklər yaranır. Çağdaş dövr, quraqlıq, iqlim dəyişiklikləri, qida ehtiyatlarının azalması kimi çətinliklərlə artıq üz-üzə qalıb. Bir sözlə, çirklənmə hər kəsə təsir edir. Təbiətin çirklənməsinin qarşısını almaq üçün alternativ enerji mənbələrindən istifadə daha məqsədə uyğun görülmüşdür. Su, hidroelektrik, külək, geotermal və günəş enerjisi alternativ enerji mənbələrindəndir. Dövrün ən böyük problemlərindən olan ətraf mühitin çirklənməsinin qarşısını almaq üçün demək olar ki, hər bir ölkə yaşıl enerji layihələri həyata keçirir, əhalini maarifləndirir. Atılan addımlardan biri də bərpa olunan enerji qaynaqlarından istifadədir. Bu enerji nə ətraf mühitə, nə də insan sağlamlığına zərərlidir. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin rəhbərliyi ilə işğaldan azad edilmiş ərazilərin bərpası və inkişafı istiqamətdə nəzərdə tutulmuş strateji baxışlardan biri bu ərazilərdə yaşıl enerji zonasının yaradılmasıdır. Həmin ərazilərdə 4000 meqavatdan artıq günəş, 500 meqavata dək külək enerjisi potensialı mövcuddur. Eyni zamanda Qarabağ Azərbaycanda yerli su ehtiyatlarının formalaşdığı əsas rayonlardan biridir. Azərbaycanın yerli su ehtiyatlarının 25%-i bu ərazidə formalaşır. Regionun Tərtər çay, Həkəri çay kimi əsas və digər kiçik çayları kifayət qədər enerji potensialına malikdir. Regiondakı digər mühüm enerji obyektləri Xudafərin və Qız Qalası hidroqovşaqlarıdır. Burada nəzərdə tutulan su elektrik stansiyalarının Azərbaycan tərəfi üçün gücü 140 meqavat olacaqdır. Hazırda gücü 15.8 meqavat olan 3 kiçik su elektrik stansiyası bərpa edilərək istismara verilmişdir. Su qovuşan 1 su elektrik stansiyası, su qovuşan 2 su elektrik stansiyası. Cəbrayıl rayonu ərazisində 240 meqavat gücündə günəş elektrik stansiyasının tikintisi layihəsinin qiymətləndirilməsi üçün icra müqaviləsi imzalanmışdır. Laçın və Kəlbəcər ərazisində 100 meqavata dək gücdə külək elektrik stansiyasının tikintisi layihəsinin həyata keçirilməsi nəzərdə tutulur. Bio və geotermal enerji potensialından istifadə istiqamətində müvafiq təhlillər və araşdırmalar aparılır. Fərdi ev təsərrüfatlarında günəş panelləri, istilik nasosları və istilik nasosu əsaslı su qızdırıcılarının quraşdırılması, eləcə də ictimai binalarda müxtəlif yaşıl texnologiyaların tətbiqi nəzərdə tutulur. İşğaldan azad edilmiş ərazilər dünya miqyasında ən öndə gələn xalis sıfır emisiyalı yaşıl enerji zonasına çevriləcəkdir. Ağalı kəndində artıq yaşıl enerjidən istifadə olunur. Burada tikilən evlərin üzərində günəş panelləri qurulub və kəndə köçürülən əhali ekoloji cəhətdən təmiz enerji istifadə edir. Azərbaycan Avropanın enerji təhlükəsizliyində özünə məxsus rola malikdir. Ölkəmizdən bu qitəyə neft və təbii qaz daşınır. Ən önəmlisi isə odur ki, Azərbaycan Avropa qitəsinə təkcə neft və qaz yox, həm də elektrik enerjisi ixrac etməklə bağlı müqavilə imzalanmışdır. Azərbaycan, Gürcüstan, Macaristan və Rumıniya Azərbaycanda bərpa olunan mənbələrdən yaşıl enerji istehsalı və Qara dənizin dibi ilə sualtı kabel vasitəsilə enerjinin Avropaya ixracı layihəsini irəli sürmək barədə razılığa gəliblər. Layihə Xəzər dənizi Avropa İttifaqı Yaşıl Enerji Dəhlizi adlandırılır. İstehsal olunan enerji Qara dəniz vasitəsilə hazırda bərpa olunan enerji potensialı aşağı olan təbii qaz və kömürdən çox asılı olan Şərqi və Mərkəzi Avropa ölkələrinə ötürülə bilər. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin apardığı məqsədyönlü işlər dünya ölkələri tərəfindən bəyənilmiş və 2024-cü ilin noyabrında ölkəmizdə COP29 beynəlxalq konfransı keçiriləcəkdir.
Burada dünyanın inkişaf etmiş 100-dən artıq ölkənin rəhbərləri və nümayəndələri iştirak edəcəkdir. Dünya Birliyinin bir daha Azərbaycanı bu mötəbər tədbirdə dəstəkləməsinin əsasında ölkəmizin qazandığı nüfuzu və etibarlı tərəfdaşı kimi özünü təsdiq etməsi dayanır. Eyni zamanda Yaşıl Dünya naminə həmrəylik ili çərçivəsində ölkəmiz COP29-da əhəmiyyətli qərarların qəbul olunmasına təşəbbüs nümayiş etdirməklə yenə də özünün dünya liderliyini bir daha təsdiq edəcəkdir. Yer kürəsində həyatın davam etməsinin əsas səbəbi balansdır. Təbiət və canlılar arasında bu balansı qorumaq üçünsə hələ də gec deyil. Bunun üçün qlobal düşünüb lokal fəaliyyətə keçmək lazımdır. Sağlam gələcək qurmaq üçün yaşıllığı qorumaq və onu bərpa etmək lazımdır. Exuberinin Balaca Şahzadə əsərində deyildiyi kimi, insan olmaq məsuliyyətli olmaq deməkdir. Əli baltalılar ayaq saxlasın. Yaşılı kəsənlər başını kəsər. Qurudar suyunu göndərələrin. Yazını, yayını, qışını kəsər. Qışda qarı yağmaz, yazda yağışı. Naləsi kamana nəyə çəkilər? Bir parça yaşıllıq görmək istəsə, yağlı əppək olub göyə çəkilər. Qaynar çeşmələri duru saxlamaq. İşığı qorumaq, nuru saxlamaq. Torpağın ruhunu diri saxlamaq. İnsanın ən böyük cavabdehliyi, bəşərin ən böyük dərdi səridir. Təbiət Allahın şahəsəridir. Dünyaya tarazlıq, insanlara şəfa, gözlərə nur verən təbiət yorulmur. Təbiətin dilini tərcümə olmadan bilmək olar. Yetər ki, ona gözəl gözlə baxaq. Təbiət eynən ana kimidir. Yedizdirir, geyindirir, içizdirir. Amma elədiyi bu işlərdən heç yorulmur. Gəlin həmrəy olaq, yaşıl dünyamızı yaradaq və onu reallığa çevirək.